Qeyri-hökumət təşkilatları təmsilçilərinin son illər əldə etdikləri uğurlar, icra etdikləri layihələr bir çox sahələrin inkişafına tövbə verəcək. Şuşada Xankəndi-Laçın yolundakı uzunmüddətli aksiyada buna ən yaxşı nümunədir. Bu fikirlər Azərbaycan Milli Qeyri-hökumət Təşkilatları Forumunun Qubada keçirilən regional forumunda səsləndirilib. Forumda bölgədəki qeyri-hökumət təşkilatlarının fəaliyyəti və qarşıdakı ildə həyata keçiriləcək layihələr müzakirə olunub. Regional forumlar yanvarın 8-nə dək davam edəcək. Biz cəmiyyətimizi bundan sonra daha yüksək səviyyədə təmin eləməliyik və eyni zamanda mən həmişə deyirəm, bizim şuarımız nədir? Kamil vətəndaş, sivil cəmiyyət, güclü dövlət. Və eyni zamanda bizim tələbimiz nədir bu günləri? Bizim tələbimiz ondan ibarət ki, biz tarixi zəfər əldə eləmişik, zəfərə layiq cəmiyyət.